Deməli, bir neçə gündür mətbuatda bu idmançılarla bağlı məlumatlar gedir. Azərbaycan MMA və Krav-fighting Federasiyasının baş mərcilisi Ruslan Əfəndiyev və tələbələri Tofiq Musayev qaydasız döyüşdə yərinci bu Xəzər Rüstəmov, Viqar Caramov, Mehman Məmmədov və Rüfət Əsədov tərəfindən döyülən veteran idmançı Həsən Əzizov Bakupost TV-nin qonağı oldu. Video müsahibəsində Həsən Əzizov indiyə də şəfəllə hücuma məruz qaldığını, hətta ona qarşı silah işlədilsə belə şikayətçi olmadığını bildirib. O adı çəkilən idmançılar tərəfindən döyülməsinin isə bir qədər fərqli hadisə olduğunu deyib. Döyülməsinin təfərrüatları aydınlıq gətirən Həsən Əzizov hadisədən əvvəl Ruslan Efendiyev'in ondan Ukraynadan yarışa getirdiği ve meclisi olduğu Nastya adlı idmançının telefon nömrəsini istediğini bildirib. Hasan sebebini soruşub ve heç bir ihtiyaçları olmadığını bildirib. <laughs> Ruslan Efendiye. Onun sözlerine göre Deniz Malda baş veren hadise zamanı ona ilk zərbini Tofik Musayev yendirib. Gürcümin idmançılarımızdır. Gürcümin idmançılarımızdır. Görün nəyin üstündə? Nəyin üstündə? 6-7 nəfər eddilər. Tofiq məni vurandan sonra üstümə tökülüşdülər. Məni mən zərbələrdən qorumaq üçün üzümü tutdum. Dedim, səhv edirsiniz. Bu ki hərəkəti deyil. Təhpətə gəlin. Ancaq məhal qoymadılar. Bütün göstərişlər Ruslan tərəfindən verilirdi. Uzadın, qaldırın, vurun deyirdi. Cah da onlar tuturdular, Ruslan vururdu. Pul qabımı, telefonumu aldılar, kəmərimi astılar. Məni yerə yıxıb sürüdülər. Qeyd edək ki, Həsən Əzizov tanınmış idmançıdır və eyni zamanda Azərbaycanın Ukraynadakı diasporasının fəal üzvüdür, dostlar. Mən çox təəssüf edirəm ki Azərbaycan idmançıları bu günlər bu şeyə görə ittiham olunurlar. Hamısı həbs olundu. Ayf deyilmi? Amma gücü Allah sizə vermir ki siz onu yanlış yerə istifadə eləyəsiz. İradanı sizə Allah ona görə vermiş ki, onu siz qarşınızdakının zəif bilib əzəsiniz. O gücündən istifadə edəcəksiniz. O iradəni, o gücü, o qabiliyyəti Allah sizə verib ki, o belə gözəl idmançı olasınız. Ölkənin bayrağını ucaldasınız. Həm özünüzü saxlayasınız, həm ailənizi saxlayasınız, həm də gələcək nəsillər üçün sağlam nəsillər yetişdirəsiniz. Allah bunu Ona göre verip size. Siz ne yenirsiniz? Kötüye kullanırsınız. Türkler demişken. Allah'ın verdiği bu gücü kötüye kullanırsınız. Ben sadece tessiflenirim bizim idmançıların bereketinden. Sadece tessiflenirim. Başka şah vermeyeceğim bunlara. Adam utanır böyle şey şah vermeye. Bir kız üstünde tanıdığım bir adamı 5-6 nəfər həm yaşda böyük həm sizin kimi idmançı həm də məşqçi. Bir qız üstündə siz bunu dəyərsiz.